Öz istəyirəm Şeyh Hazretleri, mən kimi deyim sonra Şeyh Hazretleri, öz istəyirəm. Bir dəqiqə, söhbət ondan gedir ki, biz burada Milli Məclisin iclasını açanda həlak olanların xatirəsini şükürlə yad etdik. İndi iclası yenidən başlayanda təbii ki, komissiyanda rəhbərdir və ondan əvvəl də sizə söz verərik. Biz həlak olanların xatirəsinə aid bir söz, Quranın sözünü, Allahın sözünü deyəsiniz. Və deməli, 5 dəqiqə fasilədən sonra birbaşa fasiləsi başlayacaq. Üzr istəyirəm, 1 dəqiqə xahişləyirəm, səbr edeyim. Mən yenə də vəziyyətin bütün məsuliyyətini hamınıza xatırladıram. Burada heç kim, heç kimin sözünə maneçi törətmək içində deyil. Hər bir millət vəkili öz münasibətini bildirə bilər, dövlət adamları öz sözlərini deyəcəklər. Ancaq son dərəcədə məsuliyyətli olmaq, xatırlamaq ki, bizim hər bir sözümüz qardaş qırğınının yenidən alovlanmasına səbəb ola bilər, yeni qanlara səbəb ola bilər. Buna görə də mən hamıdan xalqın naminə son dərəcədə məsuliyyət tələb edirəm. 5 dəqiqəlik fasilə elan olunur. Hələlik birbaşa reportaj getmir və fasilə zamanı bir çox millət vəkilləri mənə yaxınlaşıb tələb elədilər ki, bu məsələ yenidən müzakirə olunsun. Onlar kifayət qədər, xahiş edirəm, heç kim yerdən danışmasın. Xahiş edirəm, yerdən danışmasın. Deməli, bir sıra argumentlər söylənildi. O cümlədən həmin argument ki, fövqəladə vəziyyət şəraitində birbaşa efirin qadağan olması barədə xüsusi sərəncam da var. Və birbaşa reportaj Azərbaycanda yaranmış vəziyyəti, başlanmış qardaş qırğınını vətəndaş müharibəsinə çevirmək deməkdir. Başa düşün, nə mən, nə bir başqası burada heç nədən çəkinmir. Heç bir deyilən sözdən çəkinmir. Söhbət burada deyilən sözlərin xalq arasında yaradacağı emosiyalardan gedir. Mən xahiş edirəm, millət vəkilləri bir daha bu məsələyə münasibətlərini bildirsinlər. Xahiş edirəm, tablonu işə salın. Etibar bəy, buyurun. İsa bəy, mən ona görə iclas başlayanda təklif edəmişdim ki, iclası siz aparmayasınız. Sizin əliniz qana basıb, ona görə də bu qanı boynunuzdan atmaq istəyirsiniz bu yoluna. Və? Xahiş edirəm, bu matəm gününü... Ona görə də... Matəm gününü komediyə çevirməyin. Kifayətdir. Ona görə də, İsa bəy, mən təklif edəmişdim, əgər siz yerə özünüz iclasının aparılması mavinlərdən birinə tapşırır. Çünki bu mənəviyyət tərəfi var, ittiham olunan adam nədəsə bir ittiham olunursa, onu qarşı iləri sürülürsə, o özü iclası aparılmaz. Yani siz bunu eləmədiniz, bəli, biz də başa düşdük bunu. Ancaq sonraki gedişi göstərir ki, bəli, siz bu məsələlərin aidən müzakirə olunmasının əleyhinəsiz və buna mani olan adamlardan birisiniz. Və fövqəladə vəziyyət haqqında qanunu bura gətirib çatmaq olmaz ki, bu fövqəladə vəziyyət elan olunub, indi ona görə birbaşa transliyasiya ola bilməz. Bu məclisin qərarıdır. Fövqəladə vəziyyət haqqında da qərarı məclis verib, sadə səs çoxluğu ilə və ondan bir səslə çox qərarla qəbul olunur ki, bəli, birbaşa transliyasiya olsun. Və məclisi də məcbur eləmək olmaz ki, kimlərsə gəlib, sizə nəsə məsləhət görüblər, indi öz qərarına yenidən baxsın. Əgər siz təkid edib bu qərarı bir də səsə qoyacaqsa, mən bütün məclisin üzvlərini deyirəm ki, heç olmasa axırıncı dəfə sizdən xahiş edim, özünüzə hörmət edin, öz qərarınıza hörmət edin və bu səs vermədə iştirak edəməyin. Bu qərar qəbul olunub və bu ali orqandır, ali orqanın qərarıdır, onu nə siz dəyişə bilərsiniz, nə də başqa adam. Deməli, mən yenidən təkid edirəm ki, Zibar bəy, bu ittihamlardan əl çəkəsiniz, mən sizə bir daha xatırladıram ki, mənim bu hadisədə hər hansı bir günahım olsaydı, mən heç tərəddüd etmədən bu vəzifə kürsünü sizə və ya bir başqasına təhvil verərdim. Bundan arxayın olun. Bir dəfəlik bilin ki, heç bir vəzifə kürsüsü mənim üçün
mənim prinsiplərimdən, ideallarımdan üstün deyil və ola da bilməz. Və bir daha sizə xatırladıram ki, 790-cu briqadanın tabi olmamasında mənimlə gəlçisinin də əliniz var və qardaş qırğınına səbəb olan şəxslərdən görünür biri də sizsiniz. Və bu qardaş qırğınını vətəndaş müharibəsinə çevirmək dəsində sizin bu çıxlarınızı açıq aydın görünür. Ona görə xahiş edirəm bu məclisi qarşılıqlı ittihamlara çevirməyin və təkrar edirəm, matəmi, komediyaya çevirməyin, bunu xalq da bizə bağışlamaz. Arif Bey, buyurun. Mən bura gəlməkdən qabaq hörmətli prezidentimizin yanındaydım və onunla çox ətraflı söhbət keçdi, o cümlədən Milli Məclis haqqında. Mən hörmətli prezidentə dedim ki, bu Milli Məclis iktidarın bir qulluqçusuna çevrilibdir. O qərar ki, onun istəyinə uyğun deyil, 3 dəfə, 4 dəfə, 5 dəfə səs verməyə qoyulur, o vaxta kimi ki, lazım olan qərar qəbul olunsun. Bax, bunu siz əlavə olaraq burada təsdiq edirsiniz və mən çox razıyam sizdən ki, siz bunu bizim hörmətli prezidentə nümayiş elədiniz. Bu, elə bir dəlillər var idi ki, necə deyirsiniz, o dəlillərin hamısı səs vermədən qabaq gərək istiləydi. Və mən Eytibar bəyin sözündən tamamilə razıyam ki, fövqəladə vəziyyət haqqında qanunda Milli Məclisin televiziya üzrə gedişinin demək, translasiyası haqqında heç bir söz yoxdur. Hətta elə deyirsiniz ki, senzura haqqında sərəncam var, nə var? O da olsa, bu Milli Məclis, ali orqandır, qanun vericiliyi orqandır. Fövqəladə haqqında qanunu da o qəbul edirsi və madən ki, bu məsələyə səs verir, demək, o da nəzərə alınır ki, translasiya oluna bilər. Elə bir sərəncam varsa da, demək, sərəncam nəzm olunur bu gündən. Sağ olun. Sadəcə olaraq növbət dəfə hüquqi məsələlərdən bir xəbər olduğumuzu gəlin sübut edəməyək. Fövqəladə vəziyyət haqqında qərarı Milli Məclis qəbul edib, ancaq fövqəladə vəziyyət rejiminin tətbiq edilməsi Prezidentin Dövlət Müdafiə Komitəsinin sərəncamında da onun səlahiyyətindədir. Və həmin qanuna görə, fövqəladə vəziyyət haqqında qanuna görə mətbuatın azadlığının məhdudlaşdırılması mənimdə nəzərdə tutulubdur. Və o məhdudlaşdırmanın formaları, məzmunu, həcmi və s. haqqında müvafiq qərarlar qəbul etməyə hər bir səlahiyyət var. Ona görə də bu məsələni qarışdırmağa ehtiyac yoxdur. Xeyrullah bəy, buyurun. Tabii, bu məsələni bu qədər müzakirə etməklə biz gərginləşdiririk vəziyyəti. Mənə də gəldi ki, indiyə qədər o sessiya barədə təklifləri də dərhal belə təmkinlə müzakirə etsəydik, valla bu vəziyyətə gəlib çıxmazdı. Bunu niyə bu qədər uzadırız? İmkan verir mənə sözüm deyil. Mən dünən o qədər əsəbləşdim axşam ki, zəng elədim prezident aparatının növbətçisi Xaliz bəylə danışdım. Dün Xaliz bəy, heç olmasa bu televiziya təsir göstərin, bu qədər cəfəngiyat danışmasınlar, bu tamaşanı yığışdırsınlar, bu saat Gəncə teatrının komediyasını, Damoklu qılıncını göstərməyin yeri deyil. Qəzetlərdə, televiziyada göstərilən müsahibələrdə cəfəng-cəfəng danışmağın yeri deyil. Mən bilirəm ki, mənə yalan deyirlər. Mən danışmışam, özüm əlaqə saxlamışam, bura gələnlərin ahnarlarına qulaq atmışam, üzümdəki həyəcanı görmüşəm, kifayətdir. Bunu niyə görə deyil? Heç olmasa doğrudan da indiyə qədər deyil. Təsərrüfatçılıqda, siyasi işlərdə o qədər sərfiyyəti olmayan AXC-nin bir növ mərkəzi laboratoriyasına çevrilmiş prezident aparatının əlavəsinə çevrilmiş idi. Filialına çevrilmiş idi Milli Məclis. Heç olmasa indi qüdrətimizi göstəririk ki, göstərək ki, imkan verir. Mətbuatda çıxmış yalanların düzəlməsi məhz olunsun bu məclis. Axı, bəyalar dedilər ki, Surəhin dəstəsinə nə deyirlər, nə deyirlər, hətta bu günləri oxudum ayrı qədər, dövlət qədərində, müxalifətdə quldur dəstəsi də adlandırılır. Bu quldurmsa doğrudan görə nə fərq quldurdu? İkincisi də mən hörmətli prezidentimizə də sual verəcəyim. Elə bu başdan verim sualı. Mən bilmək istəyirəm, əgər bu əməliyyatın, özü deyilər, cüya tıfan əməliyyatı, əgər bu əməliyyatın hazırlanmasına, həyata keçirilməsinə bir avasitə rəhbərlikdən xəbəri olmayıbsa prezidentin, yaxşı, dünən orada keçirilmiş mətbuat konferansından və onun düğünləri, bütün mətbuat vasitələri, kütləvi informasiya vasitələri yayılmasından görəsən prezidentin xəbəri olur ya yox, bu prezident aparatında, prezident mətbəxində hazırlanan xoraydan xəbəri olur ya yox. İndi bu düzəlik keç olmasa imkan verir bu düzəlsin də. Çok iyi. Sağ ol. Zeyhan Bey, buyurun. Bu günler, bu meselenin bu kadar uzatılması hiç neye? Müspet, istikamete, hizmet edilmiş.
ve eylemeyecekse bilecekse karar kabul olunur ve transferçede olunmalıdır. Bunu uzatma anı. Bize de özür dilerim ki burada Milli Meclis'te koyuldu ki 3'te 2 sesle fevkalade vaziyet seçmeli. Siz bir defa ses verilmişti, bir kaldı. Şimdi bir de bir defa ses vermişti. Bu mesela tezeden bir de niye ses verilmişti? Ve o dünya yakınlaşan destatlar hasar idi. Dursun Güleh ne diyor? Dursun seherden danışanlar aleyhine danışanlar. Dursun biri düşün ki ben İsa'ya yakınlaştım ve dedi ki böyledir. Ben de sadece olarak zalda öyle tercih atmosferi yaratılır ki... Bir süre bir de hansı tercih? Kim kime hof geldi? Bu saat hamımızın ümumi faciasıdır. Bu kurgun olursa hiç kim bilinmeli. Bana böyle geldi ki özünü kahraman hesap edemez. Bu kanun üstünde. İster vazifede olan olsun, ister kenarda olan olsun, bu ümumi faciamızdır. Kim kime, kim bir de kime neyse ağır söz diyor. Kim kime tercih ediyor. Bilinmeli, ben de payıma diyeyim. Bu en ağır cinayetçilerden eğer seçildiyse bilinmeli özüm hesap ediyor. Çünkü bu ümumi faciamızdır. Hepimizin neşer yana tercih olur. Bunun uzaklığın manası yoktur. Değilirdi ve başlamalıdır. Ferula Bey, siz dediniz ki bu harçlara kıyam kimi, guldur desek kim, kıymetler verilir vesaire. Burada indi tutar ki çıkar seslenir, değilir ve değilecek ki bu harçlarda hemen kuvvelerin, kendisinde başkalık kuvvelerin hiçbir günahı yoktur. Bütün günah hakimiyet dairelerindedir. Hakimiyet daireleri ayrı şartlar sübut edilmeye başlayacak ki bu kıyamdır. Geçten daha çok farklar getirilmeye başlayacak. Hemen farklar Gence'de bu harçları eleyenlerin sakitleşmesine sebep olacak yoksa daha da fayallaşmasına sebep olacak. Ve eğer cevap verilmeyecekse bu ithamlar cevapsız bırakılacaklar. Onda bütün halkta böyle bir tesevvür yaranmayacak mı? Yani doğrudan da Gence'de baş verilmiş harçların bütün günahı ayrı ayrı vesaire şartlardadır. Bu, akıl neye göre bu sade bir hakikati siz kabul edemek istemişsiniz? Buyurun Sayın Rıza Bey. Tabii. Yüzüne kalsa ben evvel bilir teklifi müdafil edeceğim ki Sabir Bey'in okuduğu arayış çap olunsun. Yalnız Sabir Bey'in. O biri çıkışlarının da klasesi verilsin. Eski teklif ben bilir vereceğim doğrusu. Hiç bir başa bütün damçıkların bütün şöhbetin teferruatıyla verilmesinin tarafları değildir. Yüzüne kalsa. Resmi mevzuğunuzda yoktur. Yok, ona göre dedim ki, diyelim ki, özüm dedim ki, bunu uzattıkça eğer evvel günümüzde imkan verseydiniz, ben tehlil etseydim, ben bu tehlil vereceğim ki, Sabir Bey'in, eyni de eğitim siz ona kaydaram, Sabir Bey'in okuduğu arayı çap olunsun, komisyonun arayışı kimi, özü de dedi ki buna tek şüphe yoktu, o arayı çap olunsun, televizyonu verilsin, bilinsin ki hiç de ehvalat indiye kadar televizyon verilmiş, yahut da büyünkü Azerbaycan gazetinde yahut diğer gazetelerde çap olunmuş vaziyette değil. Hiç olmasa bu bilinsin. Kalan da... Tamamıyla razıyım. Belli bak ben... Komisyonlarda gizledilmedi. Ah, yok öyle çıktı ki ne o verilir emelli baktı. Televizyon okunabilir. Hiç olmasa o verilsin. Aydındır. İtibar Bey buyurun. Evet bu meseleni ne vakte kadar uzatmak istiyorsunuz? Ve maksadınız nedir? Maksadınız ki son derece mesuliyetli karar kabul ediyor. Buyurun. Mesuliyetli kararınızı görmüşsünüz. Sizin ona göre de ben yeniden deyirəm. Karar kabul olunur. Bu karar yeniden bakılabilmez. Ve siz de burada diyebilmezsiniz ki kimlerse neyse diyecekler ki Suret Seyir'in kıyamcı döyür. Sonra onlar tamamıyla başka bir hareket edecekler. Burada prezidentin yarattığı komisyonun rayına söz edilir. Prezident hemen adamlara inanır ki hemen komisyonu yaradır ve hemen komisyonu rayı dokunmalıdır ve onun etrafında da müzakereler başlamalıdır. Ve siz de bu meseleleri karşı elden uzatmayın. Karar kabul olunur ve birbaşa işe başlamalı lazım. Sadir Bey buyurun. Ben hürmetli Milli Meclis üyelerinden ve başka deputatlardan çok karşı ediyorum ki benim mümkün kadar bu indi diyeceğim sözlerin çalıştırması adetliliğine inansınlar. Çünkü ben hem size çalıştırmışa mürayet sözüm inandığım söz değil. Buradan başıdan bakanda buradan bakanda Gence'deki hadiseler acil görmüş ve biz dedi bu arada tanış olandan sonra bize bugün
təqdim elədiyimiz araş yazıdanmış, rəy yazıdanmış. Və gördük ki, mətbuatda gedən, televiziyada gedən məlumatların bir hissəsi doğrudan da yanlışdır, hadisələrə düzgün qiymət verilmir və cəmaatda pis təsirat, pis təsəvvür yaradılır. Buna görə də hökmən Gəncədə baş verən hadisələr düzgün qiymətləndirilməlidir. Əlbəttə, burada istintaq olmalıdır, hələ biz iki günlük rəyi tam son rəyisini qəbul eləmək olmaz. Burada geniş hər tərəfin fikirləri dinlənilməklə son qərara gəlmək olar, yalnız ondan sonra tam objektiv fikir demək olar. Yəni, mənim fikrim odur ki, bu iş getməlidir. Artıq sizin vətəndaşların qanı sökülüb, qardaş qanı sökülüb və burada günahkar adamlar hökmən cəzasını almalıdır. Mənim buna qətiyyən səkifəm yoxdur. Və bu şəkildə, əgər doğrudan bu qərarı çıxarmış adamlar cəzalarını almayacaqlarsa, onda mən bizdə dində hər hansı baxmayaraq ki, Mətbuat və İnformasiya Nazirliyinin bu işlərə heç bir dəxli yoxdur, bizdə dində qalıb orada işləmək fikrim yoxdur. Bu mənim bir vətəndaş kimi gəldiyim rəydir. Amma bunlara baxmayaraq, mən çox istəyirdim ki, Millət Məclisinin, Milli Məclisin üzvləri Respublikada bu gün yaranmış vəziyyəti göz önünə gətirsinlər. Rayonlarda son dərəcə ağırdı vəziyyət. Gəncədən gələndə yollar boyu biz gördük. Cəmaat çox gərgindi və belə bir vəziyyətdə bizim hamımızın hisslərimizi, hamı burada oturanların hərəsinin öz mülahizəsi var. Çox mülahizə də subyektivdir. Bu dəqiqə hələ dəyi gəldi, məlumatlar yoxdur bəzi məsələlər haqqında. Belə bir vəziyyətdə tam müəyyənləşdirilməmiş, istifli fikirlərin birbaşa onsuz da əsəblər ayaq üstü olan xalqa çatdırılması bu sadəcə olaraq məsuliyyətsizlik. Bu mənim fikrimdir. Gəlin öz millətimizə yazığınız gəlsin. Bundan sonra inanın Respublikanın rayonlarında baxmayaraq ki, üç kez çatdırılmalıdır. Mən onu belə bir təsirim var. Yazılsın bütün buradaki çıxışlar. Burada birbaşa ötürün tərəfdarı olan adamlardan, ümumiyyətlə bu millət vəkillərindən ibarət bir komissiya yaradılsın sonra, ümumi qərara gələndən sonra o komissiya gedib televiziyada otursun. Mümkün qədər xalqın ümumi, millətin ümumi mənafeyinə zid getməyən məsələlər ixtisar olunmaqla çox geniş bir reportaj hazırlansın. Birbaşa efir bizim üçün və millətimiz üçün ağır məsələlərə verə bilər. Ona görə istəyirəm həmin məsələ təzədən səsə qoyun. Etibar Bey, buyurun. Deməli, burada müzakirələri təkrar açmaya ehtiyac yoxdur. Çünki müzakirələr olur və bütün məclisin üzvləri də öz mövqeylərini, münasibətlərini səsləndirmə vasitəsilə bildiriblər. Və İsa bəy, yenə də mən sizə onda ittiham edirəm ki, süni söhbətlər bu məsələnin müzakirəsini uzadırsınız. Məqsədi üzərə bilmirəm. Ancaq onu gözü, mən Milli Məclisin üzvlərindən bir daha xahiş edirəm. Özünüzə hörmət edirəm. Sizə göstərilən təzyiqə uymuyun. Bir dəfə səs vermişsiniz, bununla da münasibətinizi bildirmişsiniz. Əgər təkrar səs verməyə qoyularsa, səs vermədə iştirak eləməyin. Qərar qəbul olunub artıq bir dəfə. Mikrofon. Hörmətli prezident, hörmətli millət vəkilləri, hörmətli sədr. Mən bura gələndə nəsə ürəyimdə belə bir ümid var idi ki, dərkən bizim prezidentimiz, dərkən sizin fikrimizin Gəncədə olan əhvalatdan həqiqətən xəbərləri yoxdur. Onlar allanıblar, onları nəyəsə dolaşdırıblar və bu qanlı faciə xalqı necə atıblar, onlar da xalqla birbaşa olublar bu qanlı faciənin içində. Ancaq indi biz iki saatdə oturmuşuz burada müzakirə edirik. Hörmətli spiker, siz tənəffüsü götürdünüz, siz məsələni də uzatdınız, siz təzyiq də göstərdiniz və mən nəhayət bir şey fikirləşirəm ki, əgər soğan yeməmişsiniz, nə görünürsən? Deməli, təqsirim vardır, deməli, etibar mədə edib siz deyir də. Və siz özünüz deyirsiniz ki, ittihamlar olacaq, filan şey olacaq, təzyiq olacaq, xalqın qanı qaralacaq. Xalqın qanını qaraltmışsınız. Xalqını siz qana bulamışsınız. Və biz, mədədir, hörmətli prezident, sizin yadınıza salıram. Siz müxalifətdə olanda bütün faciələr, kimin əli ilə bu faciələr
öğretmişti? Kim bunu eylemişti? Cesareti kim vurmuştu? Kocalını kim öğretmişti? Şuşanı kim vermişti? Her defa sesle yığılıp 340 deputat burada müzakere ediyor. İndi ne olur siz istemişsiniz bunu eylemek? İndi ne olur siz istemişsiniz ki halk bilsin ki kimdir bu faciani söyleyen? Ben çok tesirler ediyorum ki Milli Meclis'in üzüleri defelerle o hemen o piyanoski bon var, onu geri bağlandırmıştır. Onu kabul edeyende İstedem'de 5 defa onu sese koydu. Ayrı meselelerde tercih geliyerek koydu. Bu ne bizim hukuku devletimize yarasar, ne demokrasi yarasar, ne konstitüsü yarasar, ne ümumiyyete kaldım meneviyatına. Benim Milli Meclis'in üzüleri bir sayesim var. Eğer yine de bu mesele tezikle sese koyulsa, onda bugünkü izbasın manası yoktur. Kalkıp terk etsinler zavrum. Sağ olun. Rasim Bey, olabilir ki siz mentebiz gözünüzde çok hoş gelsin. Ancak herhalde yalnızca saklayın ki, kan dökmek yoluyla hakimiyeti can atan şartların bu tür manası hislerinde atmanın mesle hiç hakkı da yok. Damur Bey, buyurun. Buyurun Samur Bey. Mikrofon. Ben Milli Meclis'in yüzlerine müracaat etmek istiyorum. Gence kırgını dövüş faciası. Siz bugün bu meseleni burada müzakere etmeye hazırlaşmışsınız. Özlerinize büyük mensuliyet getirmişsiniz. Ben sizden, prezidentten, Milli Meclis'in sadri Sebey'den rica ederim ki bizim tahminen 160 nefer deputatın imzaladığı müraciyeti nezarınıza alasınız ve fızgalarda Çeşya'nın çağrılmasına imkan yaratasınız. Bugün burada oturan tahminen 90 deputat senette grupta grupta benim yanıma yakınlaştılar ve benden fahiş edildiler ki ben bu şerabı koyayım. Hizmetinize göre çok sağ olun. Çok sağ olun. Yarın ki evvelki teklifler müzakere edip daha sonra bu teklifle müzakere edilerek. Buyurun Tanrı Lan Bey. Ben bir istiyorum. Rehberi ben şişelediğim ve teklif verdim ki bu bir başa gösterilmesin. Ve orada da bildirdim ki bu yine de növbeti defa halkın faciasından veya siyasi yeter derler, menafilerini hayata geçirmek için ifade olunmasın. Bu sebebi ben gösterdim. Şimdi ise bu çıkıştan kabak Şuşa dair ben demek istiyorum. Ben hayiş ediyordum. Bu imumi çağırıştı, hayişti hamınıza. Tüm Milli Meclis üzvülerine, başka deputatlara. Gelin şahsiyetlere burada tokunmayak. Şahsi söhbetlere geçmeyin. Onun için ki o şahsiyetlere tokunmalı olsak ben ne de derler öyle bilirim ki bazıları sonra bunu çok heyiflenirler. Eğer biz bu mevzuda başlasak tanışma, çokları pişman olarlar ki bu mevzunu başladılar. Şimdi ise ben bir daha diyelim. Neye göre televizyonun bir başa gösterilmesinin aleyhinyem. Yine de öz fikrim diye. Burada arayış okundu. Arayış okundu. Yerden daha sonra sahip edilir. Arayışta müeyyen şahsler hansılar ki müeyyen herbi hisseler, herbi kurumların rehberleridir. Onlar iktam olurlar. Eğer biz bu meseleni açık aşkar müzakere edilirse ve tüm halkına bakırsa biz düşünmeliyiz ki o adamların tabiçiliğinde herbiçiler, silahlı adamlar var ve onlar bu zaldan çıkıp onlara emirler verirler ve onlar onlara tabi olmalıdır. Emirlerin yerine yetmez. Eğer biz
açık surette. Demeli, meseleni tam neticeye gelmemiş. Bütün meselelere ait edememiş. Böyle bir meseleni açık surette çıkardırsa ve halk diye bakırsa, onların tabiri olan adamlar da bakırsa, ben hesap ediyorum ki, onlar öz vazifelerinde müvekkati de olsa kalabilmezler. Onlar vazifede ola ola bu ikramları demez. Demeli onların buradan çıkıp öz sabitliğinde olan adamları emir vermekten mehrum edilsinler. Onlar onlara tabi olmazlar. Ben bir de şey diyeyim size. Olmasınlar diyorsunuz. Yakşı olmasınlar. Ben size diyeyim ki Azerbaycan'da idareçiliği sürerim. Ve size bütün bundan kabakçı başımıza, milletimizin başına gelen faciler soy bayram gelir. Ona göre de ben kayış ederim bunu ciddi yanaşın ve ben öz fikrimde de kaldım. Ben... Buyurun Cenab-ı Prezident. Ben Cenab-ı Prezident'e şey ederim. Örmekli beyler, ben derdik bilirim ki, eğer bu mesele burada karşılıklı istihamların düzlü şeklinde bilirim gidecek, bilirim bu beledir. Ama bunu bu sahip kavga o gün çaktırmak, askerlerin arasında, başkalarının arasında bu gün olmaz. İnanın ki Azerbaycan'da Gence faciyesi hele büyüyüp vatandaş mağarasını keşmeyiz ve bundan sonra keşmeyiz dediğiniz gibi. Ben hiç bir şey istemiyorum dediğinizde. Böyle, ben bilirim ki keşmeyiz. Çünkü çok yerlerde üzere durmak var. Değer ki ne gibi olursa olsun orada iki herbi hisse var. Bir herbi hissenin komandiri diyecek ki burada benim taktirim yoktur, taktir o bir taraftadır. O birisi tersi diyecek ki onunda değil, bu birisi tersi. Ve bundan sonra bilirsiniz, demek olar ki Azerbaycan'ı iki yere bölüp üzde durdurmak da meselesi olacak. Siz eğer bu durursa, bu bir hissecisizse, siz bunu bütün Azerbaycan'a çevirmek istiyorsanız unutama başka şey olur. Günahkarları ben hayat edilen lente çekin, hazır saklayın, burada hamısını izah eləyin, bir belə adamın özü içərisində hiç izletmək olmaz. Bütün günahkarlar burada aydın olacaqsa sonra bakarsınız. Bu bir. İkincisi de günahkarların birbaşa aydın olunması hələ nə mənim fikrimdən, nə sizin fikirlərinizdən həll olunmayacak. Axı siz bilirsiniz ki burada hökmən istintaq komitəsi yaradacaqsınız. Hüquqi onun əsasları olmalıdır. Birden bire o ona cinayetler, bu buna cinayetler demeye düz değil. Onu gördüm ben sahipçiyle bu meselenin bir de nezir alın. Akıl siz özünüz bilirsiniz ki hukuk devletinden danışırsınızsa bunu hükmen istintak samitesi halledecektir. Kimin cinayetler olduğunu ne benim fikrimle halletmiyorlar, ne burada her ansı böyle hürmetli müdafasının fikriyle halletmiyorlar. Ama sözde çıkandı eşiğe, o diyece o cinayet geldi, bu diyece bu cinayet geldi, o diyece bu cinayet geldi, bu cinayet geldi. Ahırda bunun demek hukuku bir esası olmayan tam bir cinayet geldi sözü meydana çıkardı. Benim de bir tekstim var. Ben... Buyurun. Biz razı olarız ki buraya yığılan deputatlar, millet vekilleri, bizim hürmetli prezidentin bu teklifiyle biz razılığa gelerek hiç şartlar. Umumiyetle neden ülkelerde, ben çok özür dilerim biraz açabilirim, belki çekilirim. Neden ülkelerde belədir ki, dövlət başçıları, dövlət kan tökəndə istifaya gitmeli. Biz hürmətli prezidentimizin təklifinə razı olarak bu şəkildəki və biz belə də gözləyirdik. Bizdəki məlumata görə tam halda prezident bu məsələyə öz razılığını verməyir. Bu bizdə ilkin məlumat. Və prezidentdən başqa hamı
hem bizim Milli Meclis, hem onun rehberleri ve bizim hükümetimiz sana Şeyhoğlu'nun kiliğinden istifade edip onun yoluyla burada istifa versinler ve biz onda translasya meselesine razı olalım. Zaten Horoz'un buyruğu ciddi şekilde görünmeye başlıyor. Ben doğrudan da kanuna göre seçilir ki Resul Khan rehberliği istifa versin. Aydındır. Rahim Bey buyurun. Hücretin çıkışına biz burada hiç isnadılıyan etmek istedim ki burada her bir tane rehberlerinin o ki 709 lira bölümündeki onu hiç kim günahlandırmak kadar böyle 3 dakika bir şaşırmak için de değil. Bu hemen her bir tanelerdi ki meğer bir ay içer bundan da vakti içine birbirine böyle böyle geri vuruşurlar Ermenilere kadar. Onu o vaziyete getiren siyasi rehberliğin. Burada siyasi rehberliğin bizim aparılmamasından söz etmektedir. Burada ittiham ondan gelecek. Hiç kim cinayetler çekildi. Bəli, Ali Rəz Bey, vaxtında fəhmi kimi adamın cinayetini gözümüz məndiyəndə demək işi bütün taşlardır. Onu saxlasaydı, sizin fəhmi gelib o qanı sövmədi. Çünkü fəhminin başı yoxdur. Və ona görə də günləri ancaq birbaşa translasiya ondan ötürüdü ki, bunun şəraiti yarattı dilenci verilir. Ve bugün radyoda verilen veriliyor. Bütün kıyamcı ve ilahıra ehval-ı ruhiyana hazırlama, ondan sonra hediyle, korkuyla dağıtıp sonra da özü istifaya geçmek, ondan sonra da dalınca da radyoda bunu verenler sonra hindi geçmesin. Kamisliğe hürmet edilmişsin, kamisliğe özür seçmişsin. Orada gidipler kamisliğe araç okuyacak. Ve kamisliğe etrafında da müzakereler gidecek. Burada hiçbir korkulu şey yoktur. Hiç kimde ne kana çıkamır, ne çıkamayacaklar. Sadece olarak ben doğrudan hesap edeyim ki Elfaz Bey, siz şimdi her istifa verecektir. Ben onu hele hesap edeyim. Ama çok tersi fikirlerse de sizi inandırıplar ki hele oturun. Ama ters edin. Siz oturun seni huzursuz edin. İstifa ve sana daha yaptın. Çok olmuş güzeldi. Esfaz ediyorum. Şimdi prezidentin dedikleri düzgün olardı. Eğer ondan sonraki hastalar başka ölmüşseydi. Yani taraflarının birini cinayetkar adlandırma, burada öyle hastalar başlayabilir. Diğerini ise haklı adlandırma gerginliğe sebep olabilir. Ancak bu artık baş verir. Yani dünanki televizyon verilişinde Fenan Hüseyinov ve siz İsa Bey taraflardan birini cinayetkar kıyamcı adlandırmışız, bütün her şeyde ittiham edilmişiz ve diğer tarafın ise sesi eşitilmiyor. Ona göre de bunun kafalı kesmesi, televizyonun gösterilmemesi, dünenki verilişten sonra, dünkü mesbahatta giden yazılardan sonra ve radyoda giden verilişlerden sonra vaziyeti daha da gerginleştirir. Ve burada bir şey başa çıkmak lazımdır ki, oradaki askerlerin hiçbir günahı yoktur. Hərbçilərin heç bir günahı yoxdur. Günah əmr verənlərdədir. Onların qanunla əmri yerinə yetirməlidirlər. Və onlar heç bir cinayət məsuliyyəti hələlik daşımırlar. Əgər əmri yerinə yetirərkən, neysə başqa hərbi cinayətlər eləməyiblər. Onun ki, bunlar məsələlər burada buna bildirilməlidir ki, bəli, tərəflərin tabeliyində olan hərbçilərin, əskərlərin hamısı Azərbaycanındır. Bunlar heç birinin günahı yoxdur. Bunlar qurban olublar. Bunlar hemen bu siyasetin kurbanı olurlar. Ve burada söhbet siyasi mensuliyetten geçmelidir. Ve ben prezidente meslehet görürdüm ki eğer bu karşı kurmanın uzanmasını istemirse hemen bilavasıta bu sahaya ait olan mensul olan nazirleri bugünkü iclasa kadar vazifelerine kenar edilmeliydi. Çünkü bütün medeni ülkelerde biz Türk hüquqi devletten danışırız. Hüquqi devlet olan ülkelerde son teste kadar bütün tedbirler görülür ki, bəli, silah işlenilmesin. Hemen bütün tedbirler görülenden sonra artık bəli, siyasi karar verilir ki, silah işletmeden bu mümkün değil. Eğer bunlar bu tedbirleri görüp görmüyorlar, onları hıfırsız müəyyənləşdirməliyiz. Bu ayın 4-dən bugünə kadar olan müddətdə. Eğer bunu müəyyənləşdirməmişsə ve
sebeplerden biri ciddi surette ittiham olunursa, dövleti dağıtmada, siyamçılığında ve başkalarında ve sonra komisyen reyinde görünür ki, bu tamamıyla başka cürdü. Onun gözü asıl burada müslet, bu transfers olunmalıdır ve bugün bu transfers ya, bu reyin okunması ve bu müzakereler asıl vaziyetin sabitleşmesine aparır sadece. Bozulmasına yok. Meselelerin gizli kalması ise, vəziyyətin ağırlaşmasına səbəb olacaq. Mən ona görə birbaşa sansiyasiya deyirəm ki, mən heç kimə inanmıram ki, buradaki, sonra reportaj deyirlər ki, olduğu kimi veriləcək. Orada həmən qayçılar işlənməyəcək. Qayçıların kimi tərəfindən işlənməsi məlumdur. Və sonra elə bir şəkildə salınmayacaq ki, bu vəziyyəti daha da gərginləşdirməsin. Ona görə də mən yenə də təkrar edirəm. Milli Məclisin üzvləri, yenə də deyirəm, özlərinə hörmət edirsinlər. Qərar bir dəfə qəbul olunur və qərara yasa keçirmək lazımdır. Üçün narahatlığınızı asan yollardan qaldırmaq mümkündür. Üç nəfərli ikinci iştirak edilən bir komissiya yaradılar və bütün komissiyanın rəyi və hamısı orada səslənməyini nəzarət edir. Fəna bəy, buyurun. Cavar, mən xarş eləm deyilə. Buyurun. Burada tez-tez dinən ki, televiziya verilmiş nəsinə də olunur. Və bizim mənim tutmasam deyil. Siyaset həm də işin kimi burada şeydi. Amma mən burada belə deyək ki, ciddi etə biləcəyim adamlardan da açıq aydın belə bu momentdə, bu anda bu cür məsələlərə istinad eləmək görəndə adamın doğrudan siyasətə biraz önce çəkəmək gərək. Niyə görə? Ona görə dinən ki, səs oldu ki, Etibar Məhməd Əsulən tez konferensiya keçdi və dedi ki, Sena Şenov saat 6-da yazışıb, Daxil İşlər Nazirliyindən, nə bilim, əmrə, Allah yazsın dedim ki, mən saat 10 yarısında gəlməm sən təkə. Ona görə dinən ki, iddiası oldu və mən ona görə sütük elədim ki, yazılıb ki, tufan əməliyyatı olub, İsə bəy hazırlayıb və tənaşını izlə edir. Gəl alışırın Allah edin gitsin, əgər elə əməliyyatdan xəbər olan varsa, adamın vicdanı olar. Ya demək lazımsa, mən getirsəm arxayın olun, yəqin ki, bu cəmatı axıb belə nəmək olmaz doğrudan axıb. İsa bəydən də mən xahiş edirəm, elə gedər əgər özünə bir saymasın. Amma o millətin xətrinə. Adamın Allahı var da, o ona görə oldu. Ona görə Osman bəy, sənin kişinin oldu. Sən Arif bəyə deyəndən sonraki hakimiyyət edəcəksən, yox mənlə bölsün, biz razı olmayandan sonra oldu. Sənin pres konfrensiyonu, yerlərə verdiyin əmirlər, səmatayı qaldırma haqqındakı əmirlərin. Adam da vicdan olar. Çox üzr istəyirəm, mən bəhs çıxdığıma görə, amma bəzi həqiqətlər var, biz də burada deyəcəyik. Ama adamın Allah'ı var, bu, o işe göre, dert işe göre indi olur. Mene demişsin Cahşer, ben hazırım. Mehkemede de, lap, ne diyorsun hazırım ben. Ama bu madde işte bunu eylemek olmazsa hakikaten olur. Ben gelirim, Etibar Mehmet Bey, ne diye bağır Fazliye Bey. Gelirim sen, şu zamanın kabağında değil. Biz, 22 yıla, kendime yeri yarı basit değilim. Peyder Ali'yle danışmışsın, Etibar'ın yanına adam göndermişsin, parçaların yanına adam göndermişsin. Demişsin, Sibler'in bunlardan kaldıran ki Azerbaycan'da bu haos. İstihanat başarılı geçmesin. Bilirsiniz daha bunu. Çok hızlıyım burada. Bu ne oyundu ben? Herhalde kısırmaya geleceğim, tefebilirsin. Ve sadece olarak ben elemez bu tipli söhbetleri istemediğim çünkü halk bunu eşitip daha da gazeblensin. Gidersin ki kimler Azerbaycan'da hakimiyetlerdi, kimler Azerbaycan'da muhalifetlerdi. Kimler hansı sertlere yol verir, kimler kan sökmeyle hakimiyete gelmeye çalışırlar. Ona göre ben bunun əleyhinəyəm. Mənə qarşı olan bütün ikramları verin birbaşa televiziyaya. Bütün komissiyanı verin birbaşa geçsin televiziyaya. Ancak bu müəyyən hədd olmalıdır. Komissiya yaradaq, gelin bir yerdə montaj edeyim. Nəyi siz saxlayın, nəyi siz çıxarın. Aspektalar mənə yerləyin bildirilməlidir. İmam Əlim, buyurun. Buyurun, İmam Əlim. Sesim o kadar aydın olmasa da belki sizin aydın görebileceğim. Ben çok teessüf ediyorum. Bu uzun müddet müzakere edildi burada. Ve müeyyen bir mesaja gelip kabul edildi. Ancak onunla diyen teessüfle iyi biliyorum ki dünenki verilişe ben kulak açmamıştım. Çünkü biz yoldaydık. Önce dünenki gazeteyi okuyanda ben dehşete geldim. O gazetin malumatını Prezident aparatının informasiya direğinden verilir. Kim yokluk ki öyle malumatlar verilir. Güya orada
kahramancasına Azerbaycan'ın Ermeniler arasında olan cephede vurulan adamı öz yoldaşları tarafından vurulanı gösterirler. Bu adam onlara gülle atanların karşısına çıkıp ellerini kaldırıp ki kardeş ne ediyorsunuz, kime gülle atırsınız? 18 güllelik o tredonun gözünden çekilen o taraf olur. Bunu nice demiyorlar ki onu öz yoldaşları vurur. Her kişine bu. Onun ruhuna da istiham değil mi bu? Lese değil mi bu? Bunu harbiden alıp bu malumatı veren bu adam nice buna yol verirsiniz ki? Ben niye böyle serbestlik verirsiniz? Bu günler ağır bir vaziyette hiç bir elmas almadan ben oradan zenciledim, hürmetli prizesine sahip iledim. İster Moskova'da, ister Bakı'da verilen bütün verilişleri dayandırın. Hiçbirisi düzgün değil. Gelen biz malumat verir. Cemaat boyu çıksın, düzgün malumat verirsin. Ancak ölenler ve bugün verilen malumat bizim oraya geçmemize ihtiyaç yok mu? Bu evvelden hazırlanmış malumattır. Bu hatta ameliyat başlamıştan kabak hazırlanmış malumattır yoldaşlar. Bende sened var. Moskva radyo ve televizyası vasıtasıyla dördünde başlanılacak hadise başlanan kimi Moskva o malumatı vermelidir. Okusanız siz yerinde hiçbirini oturabilmezsiniz. Şimdi Azerbaycan'dan Moskva'ya bizim öz halkımıza leke vurmak için böyle malumatı evvelden hazırlık göndermek istiyordu. Benim haberim olup o müşteriden karşıladım ki seni üç günü öldürerler eğer sen böyle malumatı Moskva'ya vermiş olsun. Göndermiyor. Çok sağ olsun o müşteri. Ancak buradan hazırlandı bu. Kim hazırladı bunu? Niye bu gizli kalmalıdır? Böyle şey mi olur? Ben size haber vermek istiyorum. Ben sureti uzaktan ve çoktan tanıyorum. Ancak bu defa benden giden yoldaşlar da gördüler. Ben kimli Azerbaycan halkının canına yanan, onun bütün müdaddiratına canını canlı vermeye hazır olan bir kahramandı. Ona milli kahraman adı verilmişti. Bu niye milli kahraman korunmur? Ancak milli kahraman mehvedilme için ne kadar vakti tedbirler aparmış. Ben bunu başa düşmüyorum. Ne için? Ne için? Asıl bu adam dövüş, harbi, aziyetlerin içerisinde güne gelir. Özü de bütün varından yokundan çekip o insanlara inandırıp cephe yaparız. Şimdi böyle bir adam niye düşman olurdu? Kimin düşmanıydı o? O halkın düşmanı değil, ayrı ayrı mensepkarların düşmanıdır. Ondan korkurlar. Niye korkurlar? Çünkü hemize bir gediren yüzüme dalda mensepiyle gayet gelir. Halli bize memestedir, oradan dalda hiç ses yok. Ne demesi bu? Ne demesi bu? Hiç sesin. Ne manevi, ne hüzubi ihtiyarı yoktu. Desin ki orada kıyam olur. İşte ben, siz hansı hüzubla dünenleri çıkıp bunu kıyam adlandırırsınız ve bütün ölçeni çağırırsınız ki devlet aleyhine orada kıyam olup o kıyamın karşısı almak lazımdır. Demek Azerbaycan devleti harbi gücü hazırdır ki o kıyamcıları kırsın. Kim çağırır bunu? Ya niye çağırırsınız bunu? Gözce bilmez mi bir gün? Yoktu orada kıyamcı. Hiçbir devlete karşı kıyam yoktu orada. Ne biz kavga özesine kırdırırız? Ay kardeş, 69 nefer adam öldürülüp haksız, hukuksuz ve taksızsız. Ya devlet ölçü götürmüşsün. Ya hangi devlette olursun? Böyle sevgilerde hasıl olanda devlet başları kez hadise yerine gidirler. Niye biriniz gitmiyorsunuz oraya? Niye gitmiyorsunuz akı? Her devlet öz kaldığından korkar mı? Niye korkursunuz? Bu çok faciali ve bizim özümüzün, öz elimizle halkımızı birbirine karşı durmayı tesliyen adamlar çok tek şeyden çekilmek lazımdır. Tacili surette ortaya çıkarılıp cezalanmalıdırlar. Öz yerlerinde onların hiçbir kimlikleri yok kaçırmaya bu günleri. Nece demeyi var? Bu ne söyledi? Kendilerini mahkeme bastırdılar. Dünene kadar hiç ses onlara teselli vermiş. Bir adam geldi onlara başsağlığı vermiş. Aslı çok sağ olsun şey, geçmiş kadın içinde de duada okudu.
ziyaret de olundu, teselli de verdik. Hiç olmasa bir bazı da olsa onların gözyaşına biraz tesellili oldu. Ancak orada olan ağır vezzet çekilmiyor. Niye çekilmiyor? Hanlar rayonundan gencenin üstüne topların ağzı düzelir. Ne için? Bize cevap verirler ki, onların hanlar rayonuna yüzünü karşısına olmaktır. Ne mentikli burada? Ne için? Suretin destesi yahut herbi destesi hanlar rayonuna yüzünü vermeli. Hanlarda hansı herbi obyekt var? Hansı stratejik obyekt var? Ne için ora? Öyle daha karşı durmaz. Ama bu öyle bir şeydi ki, o yönelmiş silahlar yahut da toplar, kıraçlar, bir ahmağın hareketiyle silahlarını basar, buradaki de bir ahmakta buradan basar, arada kim durulacak? Niye lazım nasıl dahilde? Bu demek, Karabağ'da olan düşmanlar üstüne yok, Azerbaycan'ın özünün üstünde, içinde demek birbirine karşı durmanı hareketi. Bunu kimdi düzgün hesap eden? Biz gedirik Kerembay'dan o yana bütün yol düzünü 4000'den çok orada asker, top, tüfek, tank, geçer, BMP dayılası. Rostan ne yoktu bunlar? Ve kime karşıydı bu? Hazırlığı görürceden gelen cemaat gelir diyorlar ki kardeş size hücum hazırlanın. Kerembay'dan beri yol doludu orduyla. Vahimenin ne türedi bu? Hansı Rajvistan'ın malumatıdır ki Suret o bir deste özlerinin zahramanlarıyla gelip başını dağıtacak devletlere tutulacak. Bu nasıl yadır? Bu provokasyon kime lazım mı? Biz Sermin'in özünüz özünüze öz ağın süzgecinden çekirdin. Görün böyle şey olabilir mi? Ay kardeş, orası kim emir verip gönderirse o adamlar bu günleri bak bu saat vazifeden getirilmezdi. Kim emir verip gönderir bana? Kim emir verip gönderir ki gezin oranı sopa dalığa tutun mehbilin yeryüzünden silin. Kim o emri verir? 130 nömrəli harbi iskanın komandiri Magomedov biz danıştırdık onu. Özür lezzidir, özür Azerbaycanlı değil. Değer mene destelerle, telefonla ve sözle dediler ki niye siz o gönüllükte olan harbi iskanı mehbilemezsiniz? Ya onun emniyetini almışsınız. Dedi Ceyran Azar da burada neçe divizyon oluşturuyor. Bana yer lazım değil. Ve bana ondan aşağı lazım değil. Kime lazım izletirsin? Yok sen gidip onu almalısın. Akırda o vezete gelip çık ki Magomedov'a emriliği ver resmi ki tacili gidip onları terk silah ilemezsen götürmelisin. Eğer tabi olmasan silah istetmelisin. Giriyetli, namuslu, lezzi oğlu rapor verip ki ben bugünden sizin tabirinizde olan hisseden gediren, istifa edirem ve Azerbaycan kardeşlerine gülle atmayacağım. Tullayıp kıvredip. Bu da giryetli adam. Bizim giryetsiz, hizmoğanızı sürme istedenler onu öz kardeşlerini durdurmak istiyorlar. Buna göz yummak olar mı? Neyi müzakir edeceğiz? Niye müzakir edeceğiz? Biz gelene kadar o adamlar devletin borcudur birinci nöbede öz kavgının tehlikesizliği teminlesin. Öz vatanının tehlikesini teminlesin. Eğer bunu ilerirse o devlet neye lazımdır? Kime lazımdır devlet? Kimin üstüne koyursunuz? Bunu teminleyin. Size topluyorsun müdeddara. Ancak siz de bahane aktarırsın. Ora böyle diyar, bura böyle diyar cehenneme gitsin. Ya oraya bura. Sizin borcunuzu mu teminlemez? Madem ki teminlemişsin, onda özünüz özünüze çare kılın. Kaldım sürüme atarmayın. Sizin memleketinizi sürüme atarmayın. Böyle olmaz. Bugünkü vaziyet ancak özümüzün içinde. Ben bilmiyorum kimin ajansları dolar yapmış. Gence'de bir nefer olsun ne harici düşman yoktu. Ne Rus'un nümayetçisi yoktu. Ne narkoman yoktu. Ne resizilik yoktu. Bunları düşünerek sonra yazan ölü de olar bu hamsı. Olmaz bile. Niye biz Kazım Dehzaman adı alan oğlunu Kazım düşmanı kalemine veririz? Ben bu burada bu tür müzakireden imtina edilen ve böyle müzakireden süreçlemek istemiyorum. Sağ olun. Sözsüz ki Panişan Rey bugün herhalde bugün çok adına bu kıymetli ve mühimdir. Ve katiyen Panişan Rey'ni ne halktan gizletmekten söz etkilebilir, ne tüp altına olmaktan gidebilir.
Sadəcə olaraq komitə üçün ciddi sürətlə davamlaşdırılmalıdır. Təhqiqatlar aparılmalı, başa çatdırılmalıdır. Hələlik verilmir. Etibar bəy, buyurun. Səbəy. Deməli, gözdə dərəcəyi çatdırmışız ki, artıq Aşkaqal kimi prezidentin tanıdığı və komissiyaya rəhbərliyi tapışırdığı bütün Azərbaycanın tanıdığı bir adamın da çıxışından sonra mən bu söz deməzdim, həyatsızcasına bu işi davam edəsdirir. Bəsdirdə nə qədər ola bu millətə doluma? Bu qərar qəbul olunur bir dəfəlik, ya bunun məsələni, qərarı yerini yetirin, ya da ki durun gözün ortada, nə qədər olar bu? Sayın Seyran Etibar Bey, öz ifadelerinize dikkat etsiniz ve size çok soğuk edilmezsiniz ki siz ben, İmam Məllimə benden artık hürmet edilsiniz. Benim bir sayışım da var. Bütün təyyarələrinin keçmiş etkilerinin 26 şəhərinə maçırıq olub. Bu yaxınlarda Gəncə aeroportu avya şirkətə çevrilmişdi və Respublika Nazirlər Kabinetinin qərarı ilə aeroportda böyük yenidən qurma işlərinə başlanmışdı. Ora yeni təyyarələr verilmişdi. Hadisələr gününün axşamı böyük çətinliklə olsa da aeroportdan təyyarələr çıxarılıb. Gəncə aeroportunun mühafizəsində iştirak eləmiş Polis Akademiyasının rəis müavini General Mayor Ramiz Məmmədov bildirib ki, aeroport iyunun 4-dən saat 9-dan başlayaraq tanklardan, toplardan atəşə tutulub. Aeroportun mühafizəsi iyunun 5-i saat 20-yədək saxlayabilmişik. Sonra yaralanmış 6 nəfər döyüşçü hadisə yerindən çıxarılıb, Samuq rayon xəstəxanasına göndərilib. Güclü artilleriya atəşi nəticəsində aeroportun inzibati binasının anbarları dağıdılıb. Halbuki aeroporta hücuma heç bir zərurət yox idi. Çox güman ki, bu açıq tərtibat və ziyanvericilik hərəkətidir. Gəncədə baş verən hadisələri yerində yoxlamaq üçün və həmin hadisələrin səbəbini öyrənmək üçün Respublika Prezidentinin göndərdiyi komissiya Bakıya qayıdıb. Onun verdiyi məlumata görə hazırda Gəncədə asayiş bərpa olunub, hərbi əməliyyat aparılmayıb. Buna baxmayaraq, əhali arasında böyük gərginlik var. Nahaqdan yaradılmış faciəli hadisələri və qardaş qırğınına qarşı etiraz mitingləri keçirilir. Miting iştirakçılarının tələbi bundan ibarətdir ki, hadisələri törədən cinayətkarlar qanunu məsuliyyətə cəlb olunaraq cəzalandırılsınlar. Komissiya belə hesab edir ki, Gəncə hadisələri haqqında Respublikada yayılmış şayiələrin və rəsmi informasiyaların əksəriyyəti həqiqətə uyğun deyil və bəlkə də elə buna görürdü ki, şayiələrin həqiqətdən çox olduğu üçündür ki, hazırda xarici radiostansiyalar Gəncə hadisələri haqqında xeyli şişirdilmiş faktlar və hadisələr verirlər, eyni zamanda hadisələrin mahiyyəti bir xeyli dərəcədə təhrif olunur. Rusiya Federasiyasının Azərbaycandakı səfiri Valter Şonya Azərbaycan müxbiri ilə söhbətində Gəncədəki son hadisələri Rusiyanın rəsmi hökumət dairələrinin öz münasibətini bildirmədiyini deyib. Çox güclü siyasi proseslər doğurur və ona görə də bu təhlükənin qarşısını almaq üçün əvvəldə qeyd olunduğu kimi cəmiyyətin aparıcı qüvvələri, o cümlədən ziyalılar xalqı vətəndaş sülhünə çağırır. Yazıcı Əkrəm Əlisi studiyamızın qonağıdır. Вопрос. Да. Ты бы принял Идена обратно?